Mən Cəfərov Nəriman, Küllü kənd sakini, yəni ki, dəfələrlə rayon icra həkimində şikayət eləmişik. Ondan ötürü ki, biz cəmatın, bələdiyyədə olan torpaqlar cəmata çatsın, lakin buna baxmayaraq bir nəfər onu istəyir özəlləşdirsin və xərrə keçirsin, yəni öz ayağını aformit edibdir. Buna baxmayaraq biz rayon icra həkimində dəfələrlə deməyə baxmayaraq rayon icra həkimiyyəti meyil qoymamışdı. Bizim cəmatı yəni sadvalçı aldadırmışdı, bizim üstümüzə böhtan atır. Yəni bizim dediyi sözləri yəni meyil qoymur. Bundan əlavə yəni ki, biz, həmən adamlar deyir ki, bizdə 100 minlərlə pulumuz var. Yəni ki, pardon, çox da 20 min pul var. Biz heç kimi hərrəmirik. Biz zən olacaq. Dövlət məmurları, yerli icra orqanlarının nümayəndələri, rəhbərləri imkan vermirlər. Xüsusilə bölgələrdə. Əgər kimsə bir balaca indi özü üçün iş qurursa, gəlirlər, bir zəli kimi yapışırlar bunun bədənindən, sorurlar onun qanını. Belə adamlara qarşı çox ciddi tədbirlər görüləcəkdir. Mən İsmail Rəhim Küllü kənd sakini Namazov Samir. Bizi bu cəmaat dəfələrlə bu əziyyətlərə yığışırıq bura. Sözümüzü deyirik, bizə rayon icra hakimiyyəti tərəfindən gəlirlər, söz verilir ki, yəni əməl olunacaq, amma heç bir əhəmiyyəti yox. Bizim cənab prezidentimiz axırıncı çıxışda çox gözəl çıxış elədi. Bu kəndliyə qarşı, sahibkarlara qarşı, sahibkarlara imkan verməlidirlər ki, sahibkarlar qoy işləri rahat görsünlər və dövlətə xeyir versinlər. Amma bizi naboru çıxışdırırlar. Naboru çıxışdırırlar ki, yəni istəyirlər ki, biz cəmaat, məsəl üçün, torpaqdan gedir bugünkü gündə söhbət. Burada hərəsində 1-2 hektar, 3 hektar torpaq ya düşəsidir, ya düşməsidir. Amma bunu bir nəfər mənimsəmək istəyir də. Yəni 82 hektar torpağı bir nəfər istəyir ki, mənimsəsin. Amma bu cəmaat, bu xalq qalsın ac. Bir nəfərə tabi olsun. Bir nəfər istəyir ki, bunu hamısı özü götürsün, istifadə eləsin. Bu cəmaat da kənd yerində yaşayır. Sonra biz kənddə kəndlinin torpağı alındısa, kəndlinin canı almaq kimi bir şeydir. Mən üzümüzü tuturuq buradan, cəmaatın adından və öz adımdan cənab prezidentimə xahiş edirəm ki, yəni köməkli eləsin, cənab Mehriban xanıma xahiş edirəm, köməkli eləsin, bu cəmaat bu zülümdən qutarsın. Bizim qanımızı cənab prezidentin sözü olmasın, zəli kimi içirlər. İcra başçısı bu haqda necə köməklik göstərir sizə? İcra başçısı bu haqda xəbərdardır, dəfələrlə xəbərdarlıq da eləmişik, qabulunda da olmuşuq, rəsmi məktublar da yazılıb, dəfələrlə də yazılıb. Prezident aparatından tutmuş, rayon icra hakimiyyətinə kimi, bələdiyyəsinə, hamısına məktublar yazmış, bütün orqanlara məktub yazmışıq bu barədə. Nə deyir icra başçısı? Amma heç bir nəticə yoxdur. Bizə deyir ki, məsəl üçün, torpaq əkin. Biz torpağı əkmək istəyəndə xəbər göndəririk başqa-başqa şəxslərlə ki, hələ saxlayın, əkilməsin. Soruşuruq ki, kim deyib, bir-birinin üstünə atırlar. Bu deyir, mənlik deyil, o deyir, mən deməmişəm, o birisi deyir, mən deməmişəm. Qalırıq bab verənsində bu vəziyyətdə. Amma yer əkilməyinə əkilib. Biz indi xahiş edirik ki, bu əkilmiş torpağın bizə rəsmi qaydada sənədin təklif etsin ki, biz ondan səmərəli istifadə edə bilək. Kübrəni götürən, dövlət sağ olsun, kübrə, kəndliyə, torpağa kübrə ayırıb, kübrəni götürə bilək. Dövlət sağ olsun, kompensasiya verir, subsidiya verir, subsidiyanı ala bilək və vergisini keçirdə bilək. Vergisini keçirdə bilmirik biz torpağın. Amma torpaqdan istifadə eləmək istəyirik. Şumlamışıq. Yəni, boş torpaq, cənab prezidentimiz dəfələrlə də yəni, əkinə yararlı torpaq əkilməlidir, boş qalmamalıdır. Biz də bu cəmaat hamımız kollektiv şəkildə, kooperasiya şəkildə biz onu şumlamışıq, səpmişik, əkmişik. 2 il torpaq boş qaldı, 2 il. 2 il boş qaldı, biz 3-cü il əkirik də onu biz. Bizə yenə imkan vermirlər. Bunların fikri, bunların məqsədi nədir biz bilmirik. O torpaqlar əvvəllər sizindir? Əvvəllər, bəli, bu kəndin cəmaatın torpağıdır. Bələdiyyənin fondundadır, bələdiyyənin tərkibindədir. Amma biz də bələdiyyə tabiqdir. Yəni, bələdiyyə biz kəndliyə birinci təqdim eləməlidir. Amma bu, əvvəlcədən o proses, məsələ, məsəl üçün o məhkəmə tərəfindən ləğv olundu.
Yenə görsən ki, yenə bizi bax belə dar yollara salır. Çalışmalısınız ki, belə hallara yol verilməsin. Əgər yol verilərsə, dərhal məni məlumatlandırın. Belə yaramaz məmurlara qarşı ən ciddi sanksiyalar və tədbirlər görüləcəkdir. Külli kənd sakini Cəfər o Cəfər. Müəllim, sizin bu torpaqlar sizə aid idi. İndi icra başçısı o torpaqları satıb kiməsə, yoxsa sizi ləngidir ki, burada əkin biçin olmasın? Vallahi, o icra başçı tərəfdən bilmirəm, amma Namazov Ramil Mahmudoğlu. Deyir ki, mən 100 min pul vermişəm. O dediniz şəxs kimdir? Namazov Ramil Mahmudoğlu. Bələdiyyə işçinin oğlu. Bələdiyyə nümayəndəsinin oğlu. Bəli, keçmiş. Nəsə biz neçə dəfələr bu Aliqa da müraciət edəndə, bu bizim şey nədir? Bələdiyyə sədri Aliq Radayev. Qardaş, bizim qabağımızda məqsəd qoyur. Deyir, kolxoz edir. Bu kolxoz nə olan şeydir, mən bilmirəm. Kolxoz, biz də bir kolxozuq. Biz də İvanovqanın bir briqadası olmuşuq, 10-cu briqadası. Bu qədər cəmaatı təsdiqləmir, dəstəkləmir o Aliq Radayev. Bir o Namazov şey, Ramili dəstəkləyir, bizim Aliq Radayev, bizim bələdiyyə sədrimiz. Sonra da qayıdıb deyir ki, sizin pulunuz çatmaz deyir. Nətər olur, o tək adam pıllı çıxdı, bu qədər cəmaat hələ 5-5 qoysa, o yeri əkənmir, fakt bugünkü gündə əkili bu şey. Yəni, bizə meyil göstərmirlər. Biz də xarş edirik. Yuxarı adiyyətlərdən ki, bizə dəstək olsunlar, kömək eləsinlər, cənab prezidentdən, Mehriban xanımlar. Nə tərəni, bir də bir nəfər, onlar da ancaq o həmin bir nəfəri dəstəkləyir, ona tərəf çıxırlar. Bütün adət qurumlar, rüşvət götürürlər, yağın kiri olar. Kəndlini icazə vermirlər ki, işləyib. Bu qədər cəmaata dəstək olmur, ancaq onu dəstəkləyirlər, bəli. Ona görə biz nəfəs verməliyik sahibkarlara, ki onlar rahat işləsinlər. Vergidən başqa heç bir ödəniş ola bilməz. Namazov Sabir, Köylü kənd sakini. Dəfələrlə deyilib, yenə çəkiliş də gətirib, bütün dövlət strukturları məktublarla da müraciət eləmişik. Bizim məqsədimiz nədir? Bizim məqsədimiz odur ki, fikrimiz nədir? Bu qədər cəmaat yığılıb ancaq birlikdə əkməyə, birlikdə kooperasiya yaratmağa. Ancaq bir şəxs istəyir ki, bu 82 hektar tək onun adına 49 ilə aforunt eləmişdilər. Daha doğrusu onun məhkəmə yoluna ləğv olundu. Ancaq bizə cəmaata verilmir o torpaq. Təzədən o torpağı onlar istəyirlər öz adına hərrac yolundan, hansı yolundan keçirdirlər. Biz də deyirik ki, dövlətin qanununa biz çıxmırıq. Deyirik ki, bizə verin cəmaat pulunu keçirsin, nə tər lazımdırsa bu bələdiyyə, bələdiyyə. Cəmaat çürmüşləsin, yəni cəmaata verilsin bu torpaq. Siz bununla bağlı icra hakimiyyətində olmuşsunuz? Dəfələrlə cəmaat da gedmişik, bütün cəmaatla da gedmişik. İcra hakim özün neçə dəfələrlə burada gətirib, gəlib iclas keçirdik. Deyib, hə, düzələcək, köməli eləyəcəm, köməli eləyəcəm, ancaq arada heç də yoxdur. Bir nəticə yoxdur. Bələdiyyə sədri də, yəni ki, bu işə qarışmır. Bələdiyyə sədri başqa heç kəndə gəlmir. Onu görmürüz. Bəli. Amma torpaqlar hamısı buradadır. Zalim Ənvər Valioğlu, mən bu kəndin ən qocaman sakiniyəm. Bu proseslər gəlib bizim başımıza gətirib, bu Namazov Mahmud. Kimdir o? Namazov Mahmud, bələdiyyənin keçmiş işçisi. Ancaq bizdən xəbərsiz bu işləri oy qaldırıb yuxarı. İcra hakimiyyətə müraciət eləmişik. Apellyasiya məhkəməsində demək müraciət eləmişik. Ancaq bizim sözümüzə yerinə yetirən yox. Cavab gəlib oradan. İndi oradan cavab gəlib, yəqin elə orada olacaq. Bizə ki, dəymə torpaqlar bizimdir. Mahmudun deyəni. Yəni onun gücü çata. Yəni bu qədər cəmat nə yesin? Aç qalıb orada, aç qalmayıb. Kefinə dolanır. Ancaq bizi ələ salıb. O adamdır, öz özünə qəbir qazır. Bizim torpaqlarımıza dəymək heç kəsin ixtiyarı yoxdur. Verilsin cəmaata. Verilsin cəmaata, dolanaq da bələ. Bu nə deməkdir? Bəli, bəli. Kənddə başqa iş yerləri yoxdur. Buyurun, özünüzü təqdim edin ana. Ağayev və Sonagül. Biz də bax, təkrarımız odur ki, xahiş eləyirik, minnət eləyirik, prezidentimizdən, Ali Baş Komandandan, Mehriban xanımla, vitse prezidentin xahiş eləyirik ki, bizə köməklik versin.
Bu işdə bizim heç hara əlimiz çatmır. Elə olsun ki, heç olmaya əldə olan torpağımızı özgələr əkməsin. Özümüz əkək, becərdək. Bir belə uşaq var burada. Heç birinin nə evi var, nə eşiyi var, nə evlənməyə şəraiti yoxdur. Nə heç bir şey. Niyə bir nəfərə 82 hektar torpağı verilir, bir belə cəmaata vermirlər onu? Neçə dəfələrlə icraya getmişik, icra, nətər deyirlər, keçmişin söhbəti olsun ki, doşana qaç deyir, taziya tut deyir. Gəlir ki, biz başlayırıq iş işləməyə, o yandan xəbər gəlir ki, polislər gələcək, nə bilim, milis gələcək, dəyməyəsiz torpağa. Belə şey olur. İcra özü deyir, gedin əkün. Hə. Gəlir uşaqlar başlayır əkməyə, əkin əkməyə. O vaxtı bir də görsən ki, gah icra nümayəndəsi, nə bilim, kimlər gəlir ki, 8 il işdir, nə bilim, mən bir belə manat cərmədir, ora gedib girsiniz. Belə şey olur. Biz nə qarmışıq? Biz burada adam öldürməmişik 8 il iş versin, bir başqa iş görməmişik. Bir belə cəmaata 82 hektar torpağı bir nəfərə verir, bir belə cəmaata yox. Bələdiyyə işçiləri onda belə çıxır ki, icra başçısını saymır. Saymır. Neçə dəfələrlə bələdiyyənin sədri, nə bilim, Kimov Alekdir. Radayev Alekdir. Demişik, deyir, mən hərrəmirəm heç kəsə. Mənə yuxarıdan prikaz verilib ki, qoyma əkməyə. Qoymur əkməyə. İndi belə olur. Və buna təkan verən dövlət məmurlarıdır. Hansıların ki, biznes maraqları var. Və onlar rəqibləri aradan çıxarmaq üçün öz imkanlarından istifadə edirlər. Rəqibləri sıradan çıxarırlar. Şərriyirlər bəzi hallarda. Elə şərait yaradırlar ki, onlar məcbur olub ya bizneslərini satsınlar, ya da ki, çıxıb geçsinlər. Namaz ola, sevil. Bizim də istəyimiz ancaq ilə torpaqdır da. Torpağımızı istəyirik. Başqa şikayətimiz yoxdur. Torpaqdır ancaq. Kənar adamlar əkməsin, ancaq özümüz istəyirik. Dolana bilmirik biz. Uşaqlarımız var, torpağımız yoxdur. Biz də istəyirik ki, torpağımızı əkib başımızı saxlayaq da. Uşaqlar məktəbə gedir, pul yoxdur, uşağı məktəbə göndərir qonşu kəndə. Nə ilə dolanaq, bax belə, vəziyyətimiz pisdir. Cəfərova ismi. Maşınımız yoxdur, piyada qalmışıq, nə ilə uşağımızı məktəbə göndərək, ya yerimizə əkək. Özünüzü təqdim edin ona. Cəfərova nəsibə. Şikayətiniz nədən ibarətdir? Torpaqda hamı nətər bizdə elə. Müraciət etmişsiniz heç? Heç, pastiyanış olur. Pastiyan elə müraciət edirik. Hara müraciət edirsiniz? Dürəy ona, dürəy olsun. Məktub göndərirlər. Baxmırlar yenə. Köməklik olmur da sizə? Yox. Ona görə siz elə işləməlisiniz ki, vətəndaşlar sizdən razı olsunlar və rəhbərlik edəcəyiniz şəhər və rayonlarda işlər yaxşı gedirsiniz. Siz çalışmalısınız ki, rayonlara sərmayə qoyulsun. İnvestorları inandırmaq üçün səylər göstərməlisiniz. Yəni, gözləməməlisiniz ki, dövlət gəlib hansısa işi görəcək. Onsuz da biz bunu görürük. Və hal-hazırda 4-cü regional inkişaf proqramının icrası davam edir və növbəti 4 il ərzində əminəm ki, bugünə qədər öz həlli tapmamış məsələlər də öz həlli tapacaq. Ha, buyur. Başqa da bir şey istəmir. Prezident özü nəzər, özü göndərir, kimisə gəlir, baxır, gedir. Nə tər məlumat verirlər, bilmirik. Fuad Ələsgərovun yanında olduq qanunu belə başa salır, gəlirsən, bu birisi tərəfdən başqa qanun çıxır. Hər bir administrasiyada olmuş. Ona görə də xahiş edirik, bu kəndə bir gün ağlayır. Allah prezidentimizin də canını sağ eləsin. Gözü də bizim kəndin üzərində olsun. Ancaq siz hər bir rayonda mövcud olan problemə diqqət göstərməlisiniz, reaksiya verməlisiniz və çalışmalısınız ki, bu məsələlər öz həllini tapsın. Öz dəstəyinizi verməlisiniz və sahibkarlara diqqət göstərməlisiniz, onları incitməməlisiniz. Əgər hansı sahibkar vəsait qoymaq, hansı iş görmək istəyir, siz birinci olmalısınız ki, ona dəstək verəsiniz. Bəzi hallarda sahibkarlara qarşı ədalətsizlik göstərilir və onlardan nəsə
əldə etmə cəhdləri göstərilir. Buna qətiyyən yol vermək olmaz və sahibkarlara da üst tutub deyirəm ki, əgər belə bir xoşa gəlməz halla üzləşsələr, dərhal reaksiya versinlər və bizə məlumat versinlər. Ha, əsas üçün söhbət ondan ibarətdir ki, bizim burada cəmaat hamısı yığışıb, hamısı yaxşı işitsin. 52 hektar torpaq yoxdur, amma bu cəmaat danışan, bu müqayisəli torpaq, 82 hektar torpaq, onlar istəyir ki, onların dalında dirijoru var, həmən o adamın, istəyir ki, bu onlar xərəcə gitsin, yəni ki, özəl eləsin, yəni o xərəcə gedəndə istər-istəməz həmən Namazlı Mahmud udacaq, çünki onun dalında əməli başı dirijor dayanır. Ona görə də biz istəmirik, biz onsuz kənddə kooperasiya yaratmışıq, biz cəmaatı cəm şəkildə bu torpağı əkmişik, həmən bu kooperasiyadır, buna yaxşı kooperasiya ola bilər. Amma rəsmiləşdirilsin. Rəsmiləşdirmək belə bundan ibarətdir ki, həmən torpağı, yəni o rəsmiləşəndə cəmaatlar yaxşı olacaq, prezidentimiz bizə yaxşı, yəni subsidiyalar verilir, kübrələr verilir, dizel yanacaqlar verilir, yəni çünki hər tərəfdən bizə texnika verilir, yəni subsidiya formasında. Biz istəyirik ki, həmən cəmaatın xeyrinə bu torpaqları verilsin, həmən cəmaat da bu torpağı da əksin. Amma ki, təkcə Mahmuda qalsa xərəcə getməyə, biz o xərəcə ucuzuruq. Çünki o Mahmudun dalı, Namazdır, Mahmudun dalında orada dirijor dayanır. Kim durur? Dirijor, yəni başqa bir adam, yəni pıllı bir adam. Bilirsiniz o kimdir? Yox, o həmən icra tərəfindəndir. Onlar özləri yaxşı bilirlər o kimdirsə. Yəni onu təxmini, onlar hamısı birləşiblər, o puldan hamısı istifadə ediblər, o puldan yiyiblər ki, onlar orada çıxa bilmirlər. Məsələ bax bundan ibarətdir. Yəni ki, bunlar bilməsə, yəni bu məsələ bilməsə, yəni bu boyda bir nəfərin öhdəsinə gələ bilmir. Bu bir faciədir. Bir dənə faciədir. Hə, Qəbilə Rəqanal təşkilatdan, dövlət torpaq xidmətdən, yəni ki, bütün o torpağı satış-alış meydanı əlaqədar olan nümayəndələr gəldilər bura. Bizə də təzədən xox gəldilər ki, qorxuzlar ki, sizi tutacaqlar. Amma Namazlı Mahmudu tutmurlar. Çünki Namazlı Mahmud bir antikvar adam olubdur. Bütün icra hakimiyyət, bütün oradakı olan aparatur, başda Rüstəm müəllim olmaq şərti icra aparatda işləyən, bələdiyyələr, ən çox onu müdafiə edən o olubdur. Xahiş edin, bu barədə lazım ölçü götürsün, bu cəmaatı bu bələdən qutarsın. Xahiş edin prezidentə, Mehriban xanıma, lazım orqanlara, Adliyyə Nazirliyinə, korrupsiya, yəni ki, bizim işimizə ciddi həssaslə baxsınlar. Namazov Mahmudu bizim bələdə nümayəndəmiz idi. Onu çıxardandan sonra bu cəmaat, bax buradakı cəmaat hamısı Ağayev Ragibi seçmişik. Bax bu adam. Bu Ağayev Ragibi də biz seçəndən sonra bu da gedir, gəlir, yəni onlar deyən sözü ilə otub durur, gəlir, hər dəfə bizə bir üddək verir. Mən bilməm nə mənə desə, mənim başım çıxmır. Bax bu Ağayev Ragibi. İndi xahiş edirəm onun özünə soruş ki, niyə bir cəmaat incidir o? Məlum, özünüzü təqdim edin, bu vətəndaşların problemi əsasən nədən bilirsiniz, nədən ibarətdir və bunlara cavab olaraq nə deyə bilərsiniz? Mən Ağayev Raqib, əfsər oğlu. Yəni, mən burada bələdiyyə, keçmiş bələdiyyə işçisini işdən çıxardandan sonra bütün cəmaat mənə yəni ki, seçdilər. Yəni, müvəqqəti olaraq seçkiyə qədər mən seçildim buradan. Yəni, mən yəni, heç kəsin tərəfini tutmuram. Mən o demək deyil ki, mən indi ya icra başçısını, ya nə bilim, hansısa bir qurumun tərəfini tutmuram. Mən şəxsən indi gəlirəm cəmaata deyirəm və o köhnə bələdiyyə işçisinə də dəfələrlə dəvət eləmişəm ki, yəni ki, bizdə danışıqlar elə getdi ki, yəni cəmaatla birləşib, əksinlər, o da əksin, cəmaatla bir olsun. Yəni ki, gəldi, o razılaşdı. Razılaşandan sonra gəldim burada, yığışdıq cəmaat onu gözlədi saatlarla. 2 saat, 3 saat, 4 saat, 5 saat gözlədilər, o gəlib çıxmadı. Yəni, mən ona görə, yəni ki, indi cəmaat məni günahlandırır ki, yəni ki, onların sözünə oturub durur. Mən onların sözünə nə oturub durmuram, nə bir şey. Yəni, sadəcə bu insanlar, elə bilir ki, bu rayon icra hakimiyyəti tərəfindən istəyirlər ki, qoy hamı ümumilikdə əksin bu sahəni, becəsin. Ancaq bu Mahmud Namazov dəfələrlə ona təklif olunanda gəlmədi. Və gəlmədi, deyir ki, mən onlarla qoşulmuram, mən onlarla heç bir taxılda əkmirəm. Yəni, o cəmaata mən qoşulmuram. Mən tək öz kooperasiyamla, saxta bir kooperasiyası ilə daxil olacam.
mən deyir, vermişəm bu qədər pul xərcləmişəm deyir. Yəni ki, küllü miqdarda pul xərcləmişəm. Kimə verib, nə qayırıb, yəni ki, onu bizə yəni ki, deməyib, kimə verib. Aidiyyəti təşkilatlar qoy, maraqlansınlar, kimə verib, nə tər verib pula, hara verib, pulu onlardan istəsin, bizdən pul istəyir. Mənə deyir ki, bəs mən gəldim, əkdim deyir, bəs mənim pulumu kim verəcək? Cəmaatın hamısı kasıb adamlardır, cəmaat kimə pul verəcək, nə tər pul verəcək, bunlar gücünə dolanmır. Mümkün deyil o pulu kiməsə, yəni o qədər, o miqdarda, yəni 100 min miqdardan danışır ki, yəni ki, mən istəsəm 20 min də bardaçokumda pul var. Belə bələdiyyə sədri də deyir ki, ona sizin gücünüz çatmaz. Bələdiyyə sədri özü də deyir ki, cəmaatın ona gücü çatmaz. Yəni ki, orada küllü miqdarda pul var. Yəni bu küllü miqdarda pulu niyə eləyirlər? Bunun dövlət rüsumu var. Dövlət rüsumu nə qədərdirsə, desinlər cəmaat o dövlət rüsumunu keçirsinə. Niyə bu pullar başqalarının ciblərinə getməlidir və bu cəmaatın ona gücü çatmamalıdır? Üzr istəyirəm, vətəndaşlardan dedilər ki, İsmayıl rayonunun icra başçısının qəbulunda olublar. İcra başçısı icazə verib ki, gedin əkin biçin və buna bələdiyyə işçiləri məhəl qoymurlar. Siz buna nə deyərdisiniz? Ölkəmizin ümumi inkişafı müsbətdir və gələcəkdə hər hansı bir ciddi problem mən görmürəm. Çünki siyasi cəhətdən ölkəmiz çox möhkəmdir. Sabitlik Azərbaycanın uğurlu inkişafının əsas amillərindən biridir və sabitliyin təminatçısı Azərbaycan xalqıdır və bizim siyasətimizdir. Və bizim siyasətimizə ləkə vuran hər bir adam öz cəzasını alacaqdır. Biz bu qədər səy göstəririk, bu qədər işlər görürük. Hansısa yaramaz məmur öz şəxsi maraqlarını təmin etmək üçün əgər hansısa bəd əməl törədirsə, mütləq cəzasını alacaqdır. Mütləq. Və artıq tarix bunu göstərir. Belə, əminəm ki, siz bu yüksək etimadı doğrulacaqsınız və elə işləyəcəksiniz ki, rəhbərlik edəcəyiniz rayon və şəhərlərdə inkişaf daha da sürətli olsun. Bəli, biz cənab Mirdamət müəllim qəbulunda olmuşuq, icra başçısının. Qəbulda olmuşuq, yəni çox adam dəfələrlə olub, ancaq axırıncı dəfə qəbulunda olanda bir üç nəfər idilər və orada bizə tapşırıldı ki, yəni gedin, əkün, becərdün, taxıl əkün, buğda əkün, qarğıdalı əkün, bostan əkün, nə əkürsünüzə, yəni gedin becərdün. Ancaq indi mən də dedi ki, xalqa da deyin, cəmaata deyin ki, yəni ki, narazı olmasınlar, əksinlər, becəsinlər. Və mən də o həmin adamlarda, mən də cəmaata dedim ki, xahiş elədim ki, yəni ki, Mirdamət müəllim, cənab başçı dedi ki, torpaqdan istifadə edin. Və bunlar da traktoru salıb Şumlyan ərəfədə, yəni bələdiyyə sədrini çağırdılar. Və bələdiyyə sədrinə təzyiqlər göstərildi ki, dərhal saxlanır. Kim tərəfindən təzyiqlər? Yəni orada indi o icra aparatından, yəni o bələdiyyə sədri deyir ki, mənə icra hakimiyyətindən, icra aparatından çağırdılar ki, dərhal şumu saxlasınlar, dayandırsınlar. Hal-hazırda ki, o şum burada traktorlar işləyəndə bələdiyyə sədri də burada idi, kənd səviyyəti də burada idi və onlara deyiblər ki, gedin, polisə məlumat verin, bələdiyyə sədrinə. Deyiblər, polisə məlumat verin. Yəni, polislə hədələdilər, nə bilim, neynədilər. Ona baxmayaraq, cəmaat 2 il, 3-cü il torpaq boş qaldığına görə, qalacağına görə, yəni, cəmaat o torpaqdan istifadə elədi. Və cəmaat da bugünkü gündə deyir ki, yəni, o 2 il boş qaldığına görə biz təzminat istəyirik. Yəni, təzminatı ona görə istəyirlər ki, kəndin abadlığına görə xəştəsin. Kəndin şəhidi var, Mahir Namazov. Onu uşaqlar heç biri bilmir. Burada cavan uşaqlar bilmir. O müharibədə şəhid olub. O şəhidin adında burada bir dənə görünən heç bir şey yəni yoxdur. Yəni biz də istəyərdik ki, bu əkdiyimiz torpaqlardan bizim kəndimizin adına layiq olan bir şəxsdir, şəhiddir. Bugün bütün anaların oğludur, bütün ataların oğludur, bütün qardaşların qardaşıdır. Bacıların qardaşıdır, şəhiddir.
vətən uğrunda şəhid olub. Biz də istəyirik ki, bu kəndə girəndə, bu kəndin bir yolu olsun, bir dənə bulaq tikək onun üçün, bir dənə onun bareliefin qoyaq ora, bir, ki, burada bizim şəhidimiz var. Biz də ona görə bu kəndin, torpaqlarının, təzminatını ona görə istəyirik ki, bu kəndi abadlaşdıraq. Qoy bizi abadlaşdıraq. Bu kəndə heç olmasa o şəhidin adına layiq bir dənə kənd olsun. Və onunla əlaqədar, deməli, bələdiyyənin işçisi indi bunlar təzədən 5 ali ilə kooperasiya yaradıblar. Saxta bir kooperasiyadır, heç harda qeydiyyatda olmayan bir kooperasiyadır. Çünki kooperasiyanın rəhbəri Kənd Təsərrüfatı Nazirliyi ilə gəlib burada iclas elədi cəmaatla və iclasda dedi ki, yəni ki, bələdiyyə torpağında kooperasiya yarana bilməz. Bir. İkincisi də ki, 2-3 nəfərlə, 5 nəfərlə kooperasiya yarada bilməz. Mən kooperasiya barəsində bu insana dəfələrlə müraciət edib, mən heç bir rəy verməmişəm. Yəni. İndi bu bələdiyyə işçisi də və ona bir maşın da təqdim eləmişdilər uşaqları aparmağa. Bələdiyyənin hesabından o maşına təkərlərdi, mühəriki xarab idi, mühərikini düzəltdilər. Və o maşını saz vəziyyətə salandan sonra həmin bələdiyyənin işçisi o maşını özü istifadə elədi, öz oğlu ilə. Uşaqları aparır. Qubaxəlli kəndinə 3 kilometr yoldur. Və bu 3 kilometr yolda hər bir insan, vətəndaş öz vəsaitindən 20 manat pul ödəyir ayda. Bir evdən 3 dənə uşaq gedir. Bu ildən elə bilir ki, o adam o maşını özəlləşdirdi. Nə tək ki, torpağı özəlləşdirmişdi, elə də maşını özəlləşdirdi. Dedi, mənim şəxsi maşınımdır, mən heç yerə aparmıram. Qalıb bu cəmaat, bax, uşaqlara gələcək üçün dərs verə bilmirlər, dərs vəsaitini alsınlar, uşaq göndərsinlər. Neynəsin bu cəmaata, hərəsinə 1 hektar, ailə başçısına 1 hektar 60 sota torpaq verir. 1 hektar 60 sota torpaqla, deməli, biz deyəndə də deyir, sizin torpaqlarımız verilir. İcra nümayəndəsi gəlib burada deyir ki, sizin torpaqlarımız verilir. Bizim torpaqlarımız verilir 1 hektar 60 sota. Bəs həmin ona da verilib, o bələdiyyənin işçisinə də verilib. Niyə ona bir nəfərə 82 hektar torpağı onun oğlunun adına veriblər və saxta hərracla, saxta hərrac da belədir ki, hərracda iştirak edib bələdiyyə sədrinin qaynatası və bələdiyyənin işçisinin oğlu. Və hərracı da uduqlar 20 manat civarında, 20 manatla, yəni ki, İlli 20 manatla hektar. Üzr istəyirəm, belə çıxır ki, dövlətin əmlakın hərraca qoyub, satırlar. Bəli, dövlətin əmlakın hərraca qoyub. Qoy versin, biz demirik ki, kəndə gəlib kimsə qıraqdan vəsait qoymasın. Qoy gətirsinlər, pulu var, vəsait qoysunlar, bir dənə ferma tiksin, cəmaat işləsin, iri buynuzlu heyvanlar saxlasın, onun sütündən istifadə etsin, orada işləyənlər olsun, pendir səxi tikilsin. Demirik ki, gəlib elə, ancaq torpaq cəmaatındır. Torpaq bu cəmaat hər bir bəzi aqronomlardan da güclü bilirlər ki, bu torpaqdan istifadə qaydalarını. Yəni, bu kənd cəmaat ancaq taxılçılıqla məşğuldur. Çünki burada taxılçılıqdan başqa iş yerləri yoxdur. Ancaq taxılçılıqdır. O da il boyu 1 hektar torpaqdan, taxıldan qalanda bir yəni ki, orada tonun pulu 250 manat, 300 manat pul qalır. Yəni, bir ildə oturub gözləyir bu kəndçi, onu bu kəndçilərə çox görürlər. Yəni, deyirlər ki, torpaqlarımız verilib. O torpaq verilib, bu indi tutalım ki, bu aşağı zonalarda, bu kürqırağı zonalarda yarım hektar torpaqla burada 10 hektar torpağın əvəzini götürmək olar. Yəni suvarma, göyərti əkərsən, bir dəstə göyərti 40 qəpiyidir. Ancaq bir ton buğda eləyir 250 manat pul. Yəni ki, bunu ilə deyirlər ki, siz varlanarsınız. Biz varlanmaq istəmirik. Biz sadəcə dolanmaq istəyirik. Cəmaat dolanmaq istəyir. Cəmaatın istəyi odur. Yəni mən də heç kəsin nə tərəfini tuturam. Və heç kəsin tərəfində də danışmıram, mən də bu xalqın bir nümayəndəsi. Yəni, mən də bu xalqın, xalq mənə etimad göstərib, məni seçib, indi gələcək qabaqda seçkilər gedir. Həmin Radayev Aliyev yenə namizədliyini verir, baxmayaraq ki, bu boyda məhkəmədə o qərar ləv olundu. Cənab Prezident şəxsən özü nəzarətə aldı bizim çıxışlarımızı, kəndin bu çıxışlarını, sağ olsun. Sağ olsun. Geri, məhkəmə yolundan geri qaytarıldı. Və geri qaytarıldı, indi bugün yenə də bu saxta yollarla bunlar təzədən pul verir, təzədən eşitmişik ki, hərracı təşkil elətdirmək istəyirlər ki, o hərracı
təzdən uçsunlar. Hərajda çünki kim pul çox verirsə o el. Gəlsin ev üçün 6 sot, 7 sot, 8 sot, 10 sot kim istəyirsə, başa olsa gəlsin kənddə əhali çoxalsın. Biz demirik ki, verilməsin. Hər bir sakinə verə bilər. Lüboy Azərbaycan vətəndaşına gəlsin burdan torpaq versin, qoy yaşasınlar. Ancaq əkin sahələri kiməsə verilməli deyil, bir nəfərə verilməli deyil. Bu əkin sahəsindən bütün kənd səmərəli istifadə eləmək istəyir. Hal-hazırda biz həmin kooperasiyanı yaratmışıq. Sadəcə bizə sənədləşdirmək lazımdır. Sənədləşdirməkdən ötürü biz aidiyyət orqanlardan xahiş edirik ki, bizə köməkliyi göstərilsin ki, onu sənədləşdirək. Subsidiyalar alaq, gələcəkdə gübrələr istifadə edə bilək. Yəni ki, bu məsələ. Sonda sizə bir sual verəcəm. Əsasən bu gənclərimizin işsizliyinə görə icra hakimiyyətindən əlavə kəndlərdə bələdiyyə işçiləri icra başçının köməkçiləri sayılır. Gənclərimiz də dedi ki, işdən müraciət eləmiş məşğulluq mərkəzinə, amma bir xəbər yoxdur. Bununla bağlı nə deyərdi sondakı bu gənclərin yaxşı deyə bu sahibkarlar, kəndlilər, yəni torpağı möhtac qalıb da bu gənclərin işsizliyi nə yerdə qalacaq? Bu gənclərin işsizliyi, yəni ki, biz gələcəkdə istəyirik ki, bu kooperasiyanı yaradı, bu ümumi təsərrüfatı yaradı, biraz maliyyələşəndən sonra biz istəyirik ki, həmin o fermadan burada təşkil eləyə. Yəni, iş yerləri kimi bir pendir səxin açarıq öz kooperasiyamızın adından. İş yerləri, baxmayaraq, fermada 5 nəfər işləyər, 3 nəfər işləyər. Kooperasiyanın yəqin ki, buxalteriyası olacaq, kooperasiyanın üzvləri olacaq. Burada yəni ki, dolanmaq, traktorlar olacaq, işləyənlər olacaq, dolanacaq elədir zamanlar. Ancaq qaldı ki, işsizlik idarəsindən, yəni ki, ora bəzi uşaqlar qeydiyyatda durublar. Ancaq hələ yəni ki, iş yoxdur deyənə, iş olmadığına görə hələ bir, yəni ki, heç bir o barədə bizə məlumat verilmir.